Adem oğlu fələk sənin bir gün tünün biçər gedər. Səngə vurar xəncərini cəllad qanın saçar gedər. Kezmə dünyaya məyil etib, bihuda yerdə səyil etib. Əvvəl köngəllərin otu, köz açgınca küçər gedər. Ölsən seni kimin yadlar? Kişnəb qalar bedav atlar. Onu mingən boz yigitlər, qara yerini küçər gedər. Dünyanın sonu barbaddır, binamazın cayı otdur. Ölüm bir açıq şərbətdir, hər kim ondan içər gedər. Küngül aytadır ölməsən, lahatta tənha qalməsən, iyəngə doğru yürməsən, iman sindən qaçar gedər. Maxtum qulu bu ni caydır, əcəb bir kərvan saraydır, dünya bir lolu araydır, bir gün seni küçər gedər. Etibarlarınız üçün rəhmət, salamat bolasınız. Hər kim özünə kerakli narsanı olgan bolsa, men xursandman. Rəhmət.